Şəhid olsam məni tanıdın. Bu sözlər xüsusi təyinatlı qüvvələrin giziri Şəhid İbrahim Sadıqlının son sözləridir. Ən böyük arzusu torpaqlarımızı düşmən tapdağından azad görmək, xalqımızın başına gətirilən müsibətlərin qisasını almaq idi. O, bu arzusuna şəhadətə ucalaraq çatdı. Bugün isə şəhidimiz Sadıqlı İbrahim doğum günündə onu sevənlər tərəfindən yad edildi. Şəhid balların hər birinin xatirəsini ekranla yazdırdı. Olanların hamısını onlara nə qədər danışsaq, onların ünvanına nə qədər biz boş sözlər desək də yenə danışdıq. Hər anımız üçün, bayaq sizi ilə söhbət edəndə də dedik, hər anımız üçün, hər dəqiqəmiz, hər saniyəmiz üçün biz onlara borcluyuq. Onların ruhu qarşısında qaşıyırıq. Onları bu dünyaya bəxş edən, göydə Allahın izni ilə bu dünyaya bəxş edən ata-ana qarşısında qaşıyırıq. Onlar həmin günü 2020-ci ilin sentyabrın 27-sində Ali Baş Komandanın əmri ilə silaha sarılıb bu torpaqlarımızı 44 gün ərzində azad elədilər. Şahin müəllim, siz çox ziyalı insansınız. Bayaq qeyd elədim, siz Azərbaycanın tarixinə, ədəbiyyatına, onun ümumiyyətlə mədəniyyətinə çox yaxından bələd olan dəyərli bir ziyalısınız. Və siz Azərbaycan xalqının tarixini də bilirsiniz ki, son bir neçə əsrdə torpaqlarımızın işğaldan azad olunması belə bir tarixi missiyanın Ali Baş Komandan başda olmaqla bizim şəhidlərimiz İbrahim barəsində nə isə demək, mən deyərdim ki, heç nə demək deyildir. Çünki şəhidlərimiz barəsində danışmaq çox çətindir. Onların hər biri qəhrəmandır. O işə gəldi mənim yanıma, dedi ki, sənlə halallıq almağa gəlmişəm. İcazə versən də gedəcəm, verməsən də gedəcəm. Və bu torpağımızı kim qorumalıdır? Mən getməyim, sən getmə, o birisi getmə. Kim qorumalıdır? İbrahim barəsində nə bilim sutkalarla danışmaq olar. Xüsusi təyinatlı qüvvələrin tarixində yeganə insandır ki, Çin Xalq Respublikasında A kateqoriyası üzrə snayper kursunu qutaran yeganə mənsubdur. Yaxşı bir övlad idi. O məktəbdə də öz yoldaşlarla fərqlənirdi. Başqa sahələrdə də öz yoldaşlarla fərqlənirdi. İdmançı idi. Ailəyə evə çox bağlı biri idi. Özü öz zəhməti ilə böyümüş biri idi. O böyüdü, böyüyəndən sonra özü öz qərarını verdi ki, mən vətənin keşiyində durmağa getməliyəm. Elə də elədi. O yolu seçdi, getdi xüsusi təyinatlılara. 30 illik həsrətdə qalan torpaqların müdafiəsinə qalxdı. O nə demişdisə, onu da elədi. İbrahim bizim üçün əziz olub, həmişə fədakar olub. Mənəviyyatlı qardaşımız, dostumuz olub. Dostluğa önəm verən şəxsiyyət olub. Yaşı az olmasına baxmayaraq, hamımızı örnək olan bir insan olub. Daim xatirəsi əzizdir bizim üçün. İbrahim Sadıqlı ölümündən sonra Qarabağ ordeni vətən uğrunda Füzuli və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olunub. Cənnətdəki mövludun mübarək şəhidim. Kəmalə Təyyarqızı, Müqabil Bəbirxanov, Səs TV.